Ukrayna Silahlı Qüvvələri işğalçıların 3-cü Ordu Korpusunun mövqeyini raket zərbəsi ilə darmadağın edib. Zərbə nəticəsində düşmən ordusunun özü yeriyən haubitsalar və sursat daşıyan yük maşını məhv edilib, partlayan sursatlar ətrafa yayılıb. Məhv edilən düşmən texnikasının Telegram kanallarında yayılan görüntülərini təqdim edirik. Да, вот. Да, да, то снаряды возили. Приехали на порядок, блядь, позиции свои, блядь, подивите. А тут нормально. Погода чисто? Походу, да. А то фаготы лежат. Да, погоды лежат там. А? Да они погоревшие все тут. Вот все управляемые, кстати, лежат. А? Да их тут, бач, перемісили, блядь.